Hazırda pandemi dövründə Azərbaycanda ictimai siyasi durum hansı vəziyyətdədir və nəzərə alaq ki, son bir neçə ayda Azərbaycanda siyasi partiyaların qeydiyyat məsələsi bir qədər həll olunmuş kimi görsənir. Bunun nəyin nəticəsi və ictimai siyasi vəziyyət? İctimai siyasi vəziyyətlə bağlı danışmaq hesab edirəm ki, bugün yersizdir. Hər kəs pandemiyaya, hər kəs koronavirusa və onun yayılmasına, karantin rejiminə köklənib və bütün çıxışlarda, bütün mövqelərdə, bütün yanaşmalarda bundan dolayıdır. Vəziyyətimiz ağırdır. İstər sosial vəziyyət, istər pandemiyanın və onun gətirdiyi şərtlərin ağır olması, o cümlədən koronavirusun sürətlə yayılması, artıq tanıdığımız, bildiyimiz insanları bizdən alması, həyatdan alması çox ciddi sorunlar, psixoloji vəziyyət və baskılar yaradır. Ağır bir durumdur. Ona görə ictimai siyasi vəziyyətin başqa aspektlərini təhlil etməyə və əhalini də bu istiqamətdə cəlb etməyə elə bir lüzum və şərait yoxdur. Amma bununla belə bir sıra hadisələr baş verib bu dönəmdə. 134 tezliyin, baxmayaraq ki, Rabitə Nazirliyi hələlik susur, 134 tezliyin Ermənistanla bağlanılan müqavilə əsasında Ermənistana verilməsi, işğal ərazisində olan 134 tezliyin bundan bağlı cavab alınmaması, su problemi bütövlükdə bu su problemini törədən hadisələrdən biri də Xudafərində İranın bağladığı demək bənd və Qız Qalası, o cümlədən Xudafərin su hövzələrinin yaradılmasıdır. Bundan bağlıdır. Arazın çayı tam quruyub, Kürün su qovşandan Xəzərə doğru olan istiqamətində demək olar ki, böyük qıtlıq yaşanır. Bu tipli problemlər var. O cümlədən kənd təsərrüfatı məhsullarının bazara çıxarılmasında karantindən dolayı çox ciddi maneələr var və onu təşkil etməyin yollarını təəssüf ki, əlaqədar qurumlar həll edə bilməyiblər. Qiymətlər çox bahadır bazarlarda. Bugün pomidorun, xiyarın qiyməti ilə yanaşı, meyvənin də qiyməti, halbuki bugün karantin dönəmində, pandemiya dönəmində insanların ən çox ehtiyacı olan və vitaminli qidalarla qidalanması üçün ən vacib elementlərdən biridir. Bunlar da ciddi problemlərdir. Amma yenə deyirəm, ictimai siyasi vəziyyətə hər kəs sadəcə pandemiya dönəmindən baxır, koronavirusun yayılmasından və insanların problemlərindən baxır. O cümlədən sosial vəziyyət ağırdır. 190 manat çox az adama verilib. Yeni mərhələdə veriləcəyi gözlənilmir. Kommunal xərclərinin ödənişlərində ciddi problemlər var. Dəfələrlə hakimiyyətə təklif etməyimizə baxmayaraq, kommunal xərclərinin ödənilməsini dövlət öz üzərinə götürmədi. Apteklərdə dərmanların çatışmaması, maskaların çatışmaması, cərmələrin çoxaldılması, bütün bunlar hamısı cəmiyyətimizi narahat edən məsələlərdəndir. Siyasi partiyalar çox təmkinli və səbirli davranırlar bu məsələlərdə. Daha çox pandemiyanın bəlalarından danışırlar, koronavirusun bəlalarından danışırlar və bu istiqamətdə hökumətə nələri etməli olduqlarını və hansı addımlar atmalı olduqlarını qeyd edirlər. Bundan su istifadə hallarının Azərbaycanda rast gəlinmir. Baxmayaraq ki, baş verən hadisələr və problemlər fonunda siyasi institutlar fərqli də davrana bilərdi. Amma siyasi institutlar qəbul edir ki, Azərbaycan hamımızındır, Azərbaycanda problemlər hamımızı narahat edir və bu ölkənin vətəndaşları da hamısı bizim üçün dəyərlidir. Ona görə də məsələlərə məhz bu aspektdən yanaşırlar. Baxın, 134 tezlik məsələsi gündəmə gəlir. Bu tərəfdən də Qondarma Respublikanın, elə Qondarma Prezidenti belə bir açıqlama yayır ki, biz apreldə itirdiyimiz torpaqları geri qaytaracaq. Bundan bağlı da yenə Xarici İşlər Nazirliyi susur. Hökumətimiz bu istiqamətdə, Azərbaycan iqtidarı bu istiqamətdə sistemlə ardıcıl mübarizə apara bilmir. Diplomatiyanın ona verdikləri üstünlüklərdən, təbii üstünlüklərdən istifadə edə bilmir. Təbii üstünlüklər deyərkən, BMT-nin mövcud qətnamələri Azərbaycanın ərazisi kimi ayrı-ayrı beynəlxalq birliklərin və dövlətlərin Dağlıq Qarabağı bizim tərkib hissəmiz kimi tanıdığı üstünlüklərdən istifadə edə bilmir və təəssüflər olsun ki, istifadə edə bilmədiyinə görə də Qondarma Respublikanın da, o cümlədən Ermənistanın da rəhbərləri mütəmadi bəyanatlar, sərsəm bəyanatlar səsləndirirlər və bu da nəhayətdə insanlarımızı da
o cümlədən siyasi institutları da çox dəhşətli dərəcədə qıcıqlandırır, psixoz vəziyyəti yaradır hətta bəzilərində, diplomatiyadan kənar hətta bəzən daha sərt addımlar atılması tələb olunur. Azərbaycan diplomatiyası dəfələrdən qeyd etdiyim kimi Cərimə batalyonunu xatırladır. Hakimiyyətdən kim vurulur, hakimiyyətdə kim öz görəvini yerinə yetirə bilmir, vəzifəsini yerinə yetirə bilmir. Onları atırlar diplomatik korpusun içinə və onlar da ayrı-ayrı ölkələrdə Azərbaycanı təmsil edirlər. Halbuki onlar uzun müddət təmsil olunduqları qurumda və ya yerdə Azərbaycanı o cümlədən vəzifələrini nə təmsil edə biliblər, nə də yerinə yetirə bilirlər. İbo bəy, bu tərəfdən də Azərbaycan kəndlərində insanlar su deyərək fəryad çəkirlər. Azərbaycan kəndlisi demək olar ki, böyük əksəriyyəti bugün öz əkin yerlərini sulamağa su tapa bilmir. Bu nə problemdir, nə problemdir? Azərbaycanın iri su mənbələri hesab olunan bir sıra hövzələr var. Kürdü, Arazdı, o cümlədən Sərsəng su anbarıdır və s. Çox təəssüflər olsun ki, onun ikisi Arazın və Sərsəngin əsas nəzarəti bizim üzərimizdə deyil. İranla 2016-cı ildə bağlanan müqaviləyə əsasında İran öz ərazilərinin 80 min hektarını suvarmaq üçün Xudafərin, Cəbrayıl rayonunun Xudafərin körpüsü ərazisində Xudafərin və Qızqalası su hövzələri yaratmaq barədə Azərbaycandan razılığa gəlib. Orada bəndlər salınıb, Arazın qabağı kəsilib və su ehtiyatları İran üçün toplanılır və İran da öz ərazilərində bu sulardan istifadə edir. Oradan bizim hissəyə keçən, bugün işğalda olmayan hissəyə keçən tərəfdə isə böyük su qıtlığı yaranır. O cümlədən bizim ən böyük su mənbələrimizdən biri Sərsəng su anbarıdır. Sərsəng su anbarı da bugün işğaldadır. Təbii ki, tək Kürün ixtiyarına qalanda ölkədə vəziyyət çox bərbad olacaq və problemlər getdikcə artacaq. Buna görə də hökumət bu məsələlərdə ciddi düşünməlidir. Torpaqların işğaldan azad olunmasını bir əlahiddə qaydada. Artıq təkcə torpaq işğalı kimi yox, həm də ekoloji fəlakət, həm də su qıtlığı, həm də əhalinin vəziyyətinin bu sarıdan çox pis olmasını nəzərə alaraq işğaldan azad etməlidir və özünün təbii su mənbələrini nəzarət edərək həm kənd təsərrüfatına yararlı torpaqlarda sudan istifadəni, həm də içməli su problemini bu mənbələr hesabına həll etməlidir. Təəssüflər olsun ki, hələlik Azərbaycan tərəfi susur. Azərbaycan siyasi partiyaları, Azərbaycan istimai siyasi xadimləri, fəalları ilə torpaqların işğaldan azad olması ilə bağlı çağırışlar edir. Səməd Seyidov da 300 il səbr etmək məsələsini gündəmə gətirir. Sizlər qeyd edirsiniz, azad olunmadı, lakin hakimiyyət nümayəndələr səbr gözləyir. Hakimiyyətin siyasəti budur. Biz də xalq olaraq bunu düşünməliyik, siyasi institutlar olaraq bunu düşünməliyik ki, mövcud hakimiyyət, mövcud iqtidar problemlərin həll olunması istiqamətində qətiyyətli və ardıcıl addım atmaq niyyətində deyil, gözləmə mövqeyindədir. Ətraf dövlətlərin reaksiyasından, beynəlxalq təşkilatların reaksiyasından çəkinir. Baş verəcək hər hansı bir savaşda torpaqdan daha çox iqtidarının qorunmasını düşünür və ona görə də addımlarını daha çox onları təhdid edən dövlətlərin arzu və istəklərinə uyğun atır. Ona görə də bizim vəzifəmiz ya iqtidar qarşısında bunu tələb edərək iqtidarı bu torpaqları işğaldan azad etməyə məcbur etmək ya da iqtidarı dəyişməkdir. Hələlik təəssüf ki, cəmiyyət və siyasi institutlarda olaraq bu işin öhdəsindən gələ bilmirik. Ümid Partiyası pandemiya başlayan dövrdə Azərbaycan əhalisi üçün Azərbaycan hökumətinə bir sosial-iqtisadi paket təklif etdi və bu sosial şəbəkədə genişləndi və tərəfdarlar daha çox oldu. Bu tərəfdən də hakimiyyət cərimələri artıb, nə də bu sosial paketləri əhaliyyə tətbiq edilir. Hakimiyyət sizin fikrinizə nə gözləyir? Hakimiyyət hesab edir ki, daha çox cəza tətbiq etməklə, daha çox inzibati tədbirlər həyata keçirməklə pandemiyanın qarşısını ala biləcək, sürətlə yayılan koronavirusu durdura biləcək. Mən inzibati təcrid etmələrin tərəfdarıyam, lakin bir şərtlə. Əvvəlcə sosial cəhətdən əhali, evdə oturmağa məcbur edilən əhali təmin olunmalıdır. Onların hər bir problemi qarşılanmalıdır. Sosial cəhətdən güvənli olmalıdırlar. Dövlətə ödəmələri dövlət tərəfindən həyata keçirilməlidir. Qaz, su, işıq və s. sərfiyyatların hamısının
ödənişlərini dövlət etməlidir. Və ondan sonra inzibati tədbirlər həyata keçirilərək virus və onun yayılması lokallaşdırılmalıdır. Təsvir olsun ki, hakimiyyət sosial cəhətdən güvənli vətəndaş formalaşdıra bilmir, yarada bilmir, heç birinə heç bir təminat vermir. Hər kəs Allahın ümidinə qalır. Nəticədə isə inzibati tədbirlər artırır. Bu da virusun yayılmasının qarşısını almayacaq. Ona görə ki, vətəndaş o inzibati tədbirlərin çoxuna tabi olmaq niyyətində deyil, çünki açdır. Çünki problemləri var. Əvvəlcə o problemlər həll olunmalıdır. Necə ki, Angela Merkel Almanya xalqına müraciət edərkən demişdi ki, sizin bircə probleminiz var, siz sağlamlığınızı qoruyun, gerisini Alman hökuməti həyata keçirəcək. Azərbaycan hökuməti də bu cür yanaşmalı idi. Bizim çətin günlərimiz çox olub, amma bu da çətin günlərdən biridir. Birbaşa insan sağlığı ilə bağlı məsələdir. Buna görə də dövlətin heç bir vəsaiti qızırqalanmamalı idi dövlət. Bu vəsaitlərin xərclənməsində kisəsinin ağzını açmalı idi. Qorxmadan, çəkinmədən, hətta gələcəyə hesabat verərək də ki, məhz insanlarımızı qorumaq üçün bu addım atırıq və sosial cəhətdən insanları təmin etməli idi. Yəni, vətəndaşı evdə qaldı, eminə iş bitmir. O, ən son hədd. Vətəndaşı evdə nə qədər qala bilər? Ac, susuz, problemlə, çörəyinin yox, suyu yox, qazı yox, işığı yox, ödəyə bilməyib onlara olan kommunal borcları nə qədər otura bilər ki, vətəndaş? Heç kəs bunu məntiqi hesab etmir.